Söz sohbetleri kalmagallarıyla gündem olanlar. Bu defa 7 canlıda açacaklar sandığı. Plastik ameliyata hazırlaşan Mənzure Musayeva. Hansı həmkarı ona mahnısını oxumağı qadağan etdi. Aparıcı Vüsalə Aşıq Namiqin cüzdanından nələri üzə çıxartdı. Aşıq indiyə qədər yığdığı pulları hara xərcləyirmiş. Söz xiridarı Ağa Mirzə sürət həddini aşanlara nə məsləhət verdi? 7 canlı Vüsal Əlizadənin təqdimatında. Bugün saat 18-də ATV-də. Baş sponsor Contact Home. Xüsusi sponsorlar Beta və Pure Sense. Femina Xəzdəri Galeriyası. Sponsorlar Chico, Nur Çörək.